Sosial şəbəkədə kreditə qızıl satılır adı ilə kiber cinayet törədən dəstə üzvləri saxlanılıb. Şirinlikləndirici elanlarla vətəndaşları TikTok'da aldadan bu şəxslərin əvvəllər də məhkumluq həyatı yaşadığı məlum olub. Sadalanan qanunsuz hallar nəzərə alınaraq bu tipli talama əməllərində şübhəli bilinən növbəti şəbəkənin üzvləri, əvvəllər məhkum olunmuş Elvin Həsənov, Loğman Ziyadov və Ceyhun Kərimov saxlanıb. Araşdırmalarla həmin şəxslərin fake səhifə və profillərində talamaya məruz qalanların dairəsi müəyyən edilib və qrupun bütün qanunsuz fəaliyyəti aşkarlanıb. Saxlanılan şəxslər vətəndaşların müxtəlif məbləğdə pul vəsaitlərini onlayn köçürmə formasında ələ keçiriblər. Dəstə üzvləri izi itirmək məqsədi ilə kreditə qızıl almaq üçün onlara pul köçürən şəxslərin hesablarını sonradan bloklayıb və həmin vəsaitləri şəxsi hesablara köçürərək nağdlaşdırıblar. Dəstə üzvləri ifadələrində sosial şəbəkələrdə törətdikləri bu qanunsuz əməlləri ilə 150-dən artıq şəxsə maddi ziyan vurduqlarını itiraf ediblər. Yalancı səhifələr yaradaraq şəxsləri almada onların pullarını mənimsi qalan məbləği Loğman Zarif adlı şəxsin kartına yönəltmişim. Polis əməkdaşları tərəfindən həyata keçirilən növbəti əməliyyat nəticəsində isə paytaxt ərazisində ayrı-ayrı vətəndaşlara məxsus bank kartlarından müxtəlif məbləğlərdə pul uğrayan Kənan Bədirli də müəyyən olunaraq saxlanılıb. Bu şəxs qeyri-qanuni vasitələrlə ələ keçirdiyi kart məlumatlarını müxtəlif mobil tətbiqlərdə qeydiyyatdan keçirib. Daha sonra Kənan Bədirli pul vəsaitlərini onlayn yolla öz hesabına transfer edərək silsilə oğurluqlar edib. Mən insanların kartlarından oğurluq etmişəm. Gördüyüm kart məlumatlarını beynimdə əzbər saxlayaraq telefonda mobil tətbiqlərdə oğurluq niyyəti ilə istifadə etmişəm. Hazırda saxlanılan şəxslər barəsində araşdırmalar davam edir. Günəş Ahmalı qızı, Space Xəbər.